Bismillahirrahmanirrahim. Salam xoş gördük sizləri. Allah Tebarak və Taala bu əziz ayda ibadət itaatlərinizi, namaz orucularınızı qəbul etsin. Bugünkü mövzumuz İmam Səccad əleyhissalamın müraciatlarından biri olan Müraciatu Raci ndir. Yəni ümid edənlərin müraciəti. Ümid mövzusu dinin ən əhəmiyyət verdiyi mövzulardan biridir. Çünki Allah Tebarak və Taala o qədər geniş rəhmət sahibidir, lütf sahibidir ki istəmir bəndəsini ümidsiz görsün. Hətta Quran-ı Kərimdə Allah təbərək və təala peyğəmbərinə tapşırır ki, mənim bəndələrimə de ki, Allahın rəhmətindən namümt olmasınlar. Allah bütün günahları bağışlayır. Deyirlər ki, təkcə İblis və şeytandır ki, ümidsizdir Allahın rəhmətindən. Amma şeytandan yolunu ayıran, şeytandan öz xəttini, öz məramını ayıran insan Allaha yol tutur, Allah'a üz tutur ve beləliklə Allah geniş rəhmet sahibi olduğu üçün o bəndənin ümüdsüz olmasına gərək qalmır. Çünki Allah bütün hallarda bəndəsinin yanındadır. Bütün hallarda bəndəsi üçün öz rəhmet qapısını açıb, tövbə qapısını açıb, bağışlanma qapısını açıb. Allah hər zaman istəyir ki bəndəsini xoşbəxt görsün və xoşbəxtlik üçün onu yaradıb, ali hədəf üçün onu yaradıb. Cənnət üçün onu yaradıb. Ona görə e, din tövsiyə edir ki, bütün hallarda, hətta ən son e, o e, nəfəs kəsilən anda da insan görə ümidli olsun. Ən çətin anlarda da yenə ümidini itirməsin, çünki bütün halları dəyişdirən bir qüdrət sahibi var. Gözləmədiyimiz yerdən ruzi yetirən bir Rəbbimiz var və bütün təlatümlü günlərdə, təlatümlü hadisələrdə, müsibətlərdə, çətinliklərdə, aclıq zamanı, müharibə zamanı və digər hadisələr zamanı bizim əlimizdən tutub bizi yaxşı günlərə çıxardacaq, bizi xoşbəxt edə biləcək bir qüdrət əli var. O bizim Rəbbimizdir. Ona görə həmişə ona təvəkkül etməliyik, həmişə ona arxayın olmalıyıq və ona ümidli olmalıyıq. Sanki ümütsüz insan Allahın rəhmətinə, Allahın lütfünə şübhə eləyir. Ona görə qəbul olması deyil. Nəcün şeytan Allahın dərgahından kovuldu? Səcdə etmədiyi üçün Allahın dərgahından kovuldu. Ona görə ki, bu səcdə etməmək və məni oddan yaratmısan, adəmi torpaqdan bu düzgün işdənsə mənə deyirsən ki, adəmə səcdə edim. Bu əslində Allahın ədalətinə bir etiraz idi. Yəni sən ədalətsiz iş gördün. Bu qəbul olması iş değildi. Ona görə ümüdsüz insan da sanki Allahın qudratına şübhə eləyir. Allahın ruzi vermə xüsusiyyətinə, razıqiyyətinə, Rəzzaqlığına, onun lütfünə, onun rəhmətinə bir şübhə edir. Yəni ümüdsüz bəndə e, qərarı budur ki, dəvəssalam Allah təalanın qudrəti çatmaz mənə kömək edəlsin. Məni bu vəziyyətdən çıxarsın. Ona görə qəbul olması deyil bu əslində küfrdü. Din bu cəhətdən ümidə çox üstünlük verir və əhəmiyyət verir. İnşallah bu və digər məsələləri verilişimiz boyu müzakirə edərik və əziz dəyərli ilahiyatçımızla birlikə istirəm qonağımı təqdim edim. Qonağımız dəyərlilər və bizim üçün əziz olan ilahiyatçı Seyid Məhəmməd Bəşir. Seyid, xoş gəlmisiniz. Salamun alaykum və rahmetullah. Allah ibadəti təqətdərinizi qəbul etsin ayda, və aidə inşallah. Aleykumussalam və rahmetullah. Mən də əziz 14 TV izləyicilərini salamlayıram. Allahın qonalığındayıq, ilahi qonalıqda, ilahi ziyafətdəyik. İnşallah Allah Taala bu mübarək ayda hamımıza ibadət və itaat təvfiqi versin və cümlemizə nəfsimizi təzkiyyət etmək, nəfsimizi paklamaq qüdrəti versin. Allah Taala ibadət və itaatlərimizi qəbul etsin inşallah. Amin inşallah. Seyid mövzumuz ümid məvzusudur. İmam Səcid Əli (s.a.)nın münacətur-rəcinidir. İmam Əli (s.a.) burada buyurur ki Yamen idha sa'alahu 'abdun a'tahu. Ey o kəs ki hər hansı bir bəndə ondan bir şey istəyəndə o ona əta edər. Wa idha ammala ma 'indahu ballaghahu munahu. Əgər bir bəndə Allahın yanında olan, Allahın dergahında olan bir şeyə ümid bəslədikdə o o həmin ümidə onu çatdırar. Yəni ümid bəslədiyi həmin o şeyə Allah Teala həmən bəndəsini çatdırar. Vo iza aqbal alayhi qarrabahu va adnahu. Əgər bir bəndə Allah'a üz gətirsə, Allah tərəf addımlasa, Allah Teala da onu özünə yaxınlaşdırar, öz qürbinə yaxınlaşdırar. Vo iza jaharahu bil isyan satara ala zənbihi va qattahu. Amma əgər Günah etsə bir bəndə, isyan etsə Allah'a, Allah isə buna qarşılıq olaraq onun günahını örtər və e, rəhmet pərdəsini onu bürüyər. Mağfirət pərdəsini onu bürüyər. Vo izə tavakkala alayhi ahsabehu ve kafa. Bəndə Allah'a təvəkkül etsə, Allah ona kifayət edər və ona e, istədiyini verəcək. Bu görürsüz. Məmməlikə salam Allahu necə tanıtdırır burada. Yəni e, bəndə gəlmək istədikdə Allah təala onu yaxınlaşdırır. Yox əgər günah etdi, Allah onu günahının üstünü örtür. Allah təala Quranda da buyurur ki, kim Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Bu və digər mövzular. E, i̇stəyirəm sizə eşidək bu barədə. Buyurun siz. Bismillahi rəhmanir rəhim və bihi nəsəin və Allahu xeyrün nasirin və muin. Allahumma salla ala Muhammad və ali Muhammad ə xof və rəca, yəni qorxu və ümid Quran-Kərimdə, İslam maarifində və hədis və rəvayətlərdə çox-çox rast gəlinən məsələlərdəndir. Həm Quran tövsiyə edir və həm də Əimənin, yəni Əhləbeyt imamlarının tövsiyələrində də peyğəmbərin və imamların tövsiyələrində biz buna çox rastlaşıırıq. Çünki xof və ümid Yəni qorxu və ümid, xof və rəca e, Qurani-Kərimdə bu cür və hədislərdə bu cür terminlə e, yadı olunur bu. Bəli. Deməli fəzilətdən, yəni insan üçün bir fəzilətdir bu. Bir, e, fitri. Hətta alimlər də deyirlər ki, bu fitri bir hissdir. Qorxu və ümid insanda, insanın fitrətindədir. Bəli. Və Allah Taala da bu nöqteyə, yəni xüsusi diqqət yetirib. Hədislərdə də buna xüsusi tövsiyə olunub ki, insan xof və ümid arasında, yəni qorxu və ümid, xof və rəca, qorxu və ümid arasında yaşamalıdır. Və hədislərdə var ki, İmam Baqir əleyhissəlamdan hədisdə var ki, mömin bunların ikisini tarazlaşdırmalıdır. Yəni həddən artıq qorxu e, insana Allahdan nə ümid eləyəcək. Məsələn, insan hey düşünəcək, yox, mən bu günahları eləmişəm. E, mən bu çirkinliklərlə də boğulub gedirəm, mənə ümid yolu yoxdur, bulan. Bu biraz da e, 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 günahın sorağına gedir. Deyir, artıq boğulmuşam da su de, o, məsəl var deyirlər. Su başdan keçib istəyir biri qarışsə, rəcikə qarışır. Deyir, artıq boğulmuşam, elə günaha davam edeyim. Yəni bu nədən qorxur? Bundan qorxu ki, mən artıq e, deməli e, mənim üçün çıxış yolu qalmayıb mən. Yəni cəhənnəm əhli olacam filan və naumüdliyə qapılır, məyus olur. Bu həddən artıq qorxulma. İnsan qorxu ilə ümid arasında gedib gəlməlidir insanın ən yəni, ruhu, qalbi, qorxu və ümid arasında get-gəldi, onun tarazlaşmadı. Həddən artıq qorxu insanı bədbəxtliyə sürükləyir, yəni insanı Allahın rəhmətindən məyus edir. Halbuki Allahın rəhmətindən məyus tək məxluq şeytandır. Və həddən artıq ümidli olmaq da, yox Allahın rəhməti var, kərəmi var, bağışlamağı var, mərhəməti var, məğfirəti var. Məndə istəyirəm elim, Allah bağışlayacaq. Bu da insanı qəflətə salır. Allahın məkrindən özün təhlükəsizlik hiss his edir. İnsan Allahın qəhrindən və məkrindən qorxmalıdır, rəhmət və məğfirətinə də ümidli olmalıdır. O qədər qorxmamalıdır ki, desin də hər şey tamamdı, e, mənim üçün çıxış yolları bağlandı və elə mən bu öz cəhalətimdə, zəlalətimdə, azgınlığımda başa vurum nə olar olar. Bu bu ümütsüzlük və həttən artıq qorxmaq insanı bədbəxtliyə sürüşdürür. Bu tərəfdən də həddən artıq heç nədən qorxmamaq, əşi Allahın rəhməti var, məğfirəti var, inşallah bağışlayar, namazdır, həsan oldu qalıq, orucdur, həsan oldu tutarıq vəlan lar. Bu bu kimi yəni şeytani vəsvəsələr Allahın ümidi, Allaha ümid, Allahın rəhmətinə, məğfirətinə, düzdür, Allahın rəhməti, məğfirəti böyükdür. Amma şərtləri var bunun da. Yəni. Ki insan o şərtləri ə, əvvəl hazırlamalıdır, sonra ona ümid eləməlidir. Yəni şərtləri də budur ki, insan o keçmiş günahlarından tövbə eləməlidir, yəni. peşman əvvəl munacat xamsətə əşər, 15 munacat ki, İmam Zeynelabidin əleyhissəlamın da birinci nə ilə başlayır? Birinci mərtəbəsi Taibin munacatı ilə başlayır. Yəni insan əvvəl şərə ümidli olmaq üçün birinci keçmişindən, o pis işlərdən, günahlardan birinci peşmançılıq hissi yaranmalıdır. Tövbe etməlisən. Sonra ümid etməlisən məğfirətə. Və ortada yenə şərt var. Əvvəl inabə, tövbə, peşmançılıq, sonra onu Ə, təmin etməyə o o ki səndən namazları qəzaya veribsən, oruc qəzaya veribsən, kiminsə haqqına giribsən, çirkin işlər görürsən, onları ə, bir növ ödəməlisən, yərinə yetirməlisən. O qəzaya verdiyin namazları qılmalısan, qəzaya verdiyin orucları tutmalısan, sonra Allahın məxfirət və rəhmətinə ümidli olmalısan ki, mən səhv eləmişdim, o səhvdən peşman oldum. Gecdə olsa bu orucumu mən, bu qəzanın ə, fəlsəfəsi də budur namazın qəzasını eləyir, orucun qəzasını. Bunun bir fəlsəfəsi də budur ki, ilahi mən sənin fərmanından, sənin əmrindən çıxmışdım, ona peşmanam. Peşmançılığımın da əlaməti, bu, əlaməti ki, budur ki, mən onları yerinə yetirirəm. Bəli. İndi nə qədər gücüm çatar, nə qədər mənə ömür verərsən, bu ayrı məsələ. Amma mən başlamışam qəza namazlarımı qılmağa, başlamışam orucumu tutmağa. Yəni birinci tövbə, ondan sonra, deməli, o elədiyin nöqsanları yerinə düzəltmək, elədiyin səhfləri düzəltmək və ondan sonra Allahın ümidinə, deməli, Rəhmətinə, Allahın və rəhmət və məğfirətinə ümidlü olmaq. O, elə İmamın müraciətlərinə baxanda birinci müraciətul xaifin gəlir. Sonra müraciətul racinin gəlir. Yəni bu ikisi bir-birinin yanında Bunda fəlsəfəsiz buduş bəli Həsən. Xaifinlə racin bunlar bir-birinə insan o birinci xovdur. Məsələn, əxlaq ustadları üzrə çıxaramaz. Əxlaq ustadları deyirlər ki, yəni xov məqamı bütün məqamların deməli fundamentidir. Bəli, bəli. Yəni xovdan doğur təqva. Təqvadan vərə doğur. Vərədən sidq sidq məqamına insan yəni Allahın o qəhrindən, əzabından qorxmalıdır, rəhmətinə ümidli olmalıdır. Onun üzərində təqva köklənir. Onun üzərində vərə, yəni təqvadan sonrakı təbili hissə də, yəni təqva insanı o şübhəli məqamlardan çəkinməyə, haramdan, günahdan çəkinir və hətta şübhələrdən də çəkir. Bu təqva məqamıdır. Ondan da üstün məqamıdır ki, insan mübahlardan da, yəni halal olan şeylərdən də bəzən deyir, onlardan məsələn oturub E, seriala baxmaq özlüğündə haram deyil amma o vərəsi olan insan, həmişə Allahı xatırlayan insan deyir mən oturub niyə axı ömrümü seriala sərf eləməliyəm? Niyə ömrümü sosial şəbəkələrdə xərcləməliyəm? İbadətimlə məşğul olum, Allahın e, deməli ibadətlərini eləyim və xalqa xidmət eləyim. Yəni, bir iş görməli də Allah üçün və məxluq üçün bir iş görməli. O vaxtın qadrını əlbəttə həddən artıq vaxtı israf eləmək bu o cüz harama gətirib çıxadır. Amma Məsələn bir istirahət məsələn elmi tədqiqatla məşğul olub gedib işləyib ailəsi üçün ruzi qazanıb gəlib gəlib oturur məsələn 1 saat filmə baxır seriala baxır o Taqvadan da yox, yəni vərəsi olan insan, o siddiqlər məqamında olan insanlar. Onu boş keşirəm deyirəm, mənim vaxtım heyifdir. Mən onu dedim Allahla münazirat edim və ya başqa ailəyə sərf edirəm. Qrova ona e ailəsinə. O e deməli xof olmasa, təkcə rəca olsa, insanda məsuliyyətsizlik yaradır. Bəli, bəli. Allahın məkrinin bunun deməli hər bir e deməli sifətin e o təfəzət tə ifrat tərəfi bir asib yaradır. Yəni e, onun bir zərəri olur. Patologiyasını əgər araşdırsaq, insanın xofu həddən xofda, həddən artıq qorxu, naümid olmaq Allahın rəhmətindən, dedim ki, insanı artıq sürükleyir o psixopat. Deyir, onsuz məndə mən keçib də gedir. Allah ona görə xof ümidli olmalıdır. Ümid xofu təyidləməlidir. Tənzimləyir. Həddən artıq ümidlə olmaq da insanı qəflətə salır. Hey Allah, din Allahın rəhməti çoxdur, məğfirəti çoxdur, bağışlayacaqdır bizə. E, günü günə satır, günü günə satır, bu gün başlayıram namaza. Allah bağışlayar inşallah. Allah bağışlayacaq inşallah. Allahın rəhməti çoxdur. Gəlir görür ömür başa çatır və bu qəflətdədir. Bəzən buna e, deməli Allahın məkridir də deyirlər. İnsan o qədər məs günahlara mürttəkib olur, günahlara bulaşır, çirkinliklərə bulaşır ki, Allah ondan üz döndərir və o qəflətdə qalır. Bəzən Allah özünəki ilə bununla Allahın rəhməti ilə allanır elə. Diki Allahın rəhməti. Amma o Allahın qəhrindən və qəzəbindən qəflət elir, qafil olur. Hmm. Quran-ı Kərim peyğəmbərlərin və onların ailəsinin xüsusiyyətlərini sayanda, görürük ki, onların bir xüsusəti budur ki, onlar və yefalunəl xeyr. Onlar həmişə xeyirli işlər görürdülər və yedunana ragaban və rahaban o onlar bizi həm ümidli şəkildə, həm qorxulu şəkildə çağırırdılar, dua etdirirdilər. Deməli, bütün peyğəmbərlər və onların ailələri Allah'a ibadat eliyiblər, dua eliblər. Bu xofla nərca arasında bir var ki, həqiqətən də bu sanki bir quşun iki qanadı kimidir ki, insan pərvoz eləyə bilər. Bunun da pərvoz eləyir biri ə, sınsa və biri olmasa heç vaxt hərəkət mümkün deyil. Bu hərəkət bu qalmadır. məsələ ilə hədisdə də işarə olunur. Əlbəttə mən e, deməli bu ümid mövzusun, xof və rəca mövzusunu Quran-Kərimdə araşdırırsak, görürük ki bu barədə 20-dən çox ayə e, nəql öz ikr olunu ayə nazil olub bu barədə 20-dən çox xof və rəca mövzusunda, yəni qorxu və ümid mövzusunda. E, əxlaq ustadları deyirlər ki bunun Deməli ən ümidvericisi, a, ən ümidvericisi Zümer surəsinin, deməli 53-cü ayəsidir. Burada Allah Taala e, çox gözəl bir xitabla insanlara xitab edir. Siz Qurani-Kərimi baxış görürsüz hər yerdə ya eyühennas. Ey cemaət. Bəzən ya eyühel möminun. Ey iman gətirənlər. Amma burada tam başqa bir ifadədən istifadə edir burada. Təmiz, e, yəni e, heç kim Bu bunu oxuyanda, yəni Allah Taala istəmir ki, insanlar hətta iman sahibi olmasalar da, e, nə qədər günahəhli olsalar da, özgəçlik hissələsinlər. Yəni ürəyində belə fikirləşsinlər, "Mən Allahdan uzağam." E, bu məsələn Allah deyir, "Günahların bağışlayacağam, o möminlərə aiddir." Qul ya peyğəmbər, "Demənim bəndələrimə ibadiyəlləzîne asrafu alə anfusihim." Mən bəndələrim, demir ay cemaat. Məsələn biz ə e, gündəlik şeylərimizdə də, yəni danışıqlarımızda da bəzən deyirik ay qardaş, ay vətəndaş, bəzən deyirik ay uşaq, bəzən də mənim balam. Ki, yəni yaxınlıq hiss eləsin, sevgi hiss eləsin, bilsin ki, bu tərəf ki bunu çağırır, yəni səmimiyyətlə çağırır, buna eşqi var. Yəni bu, bu bu özü Allahın bir növ münacatıdır insanlarla. Və biz münacat edəndə ey mənim Allahım, məy mənim Rəbbim, məni yaradansan sən, yəni Bu, bu, bu da Allahın insanlarla münacatıdır sankidir. Ya ibadət əl-əziizina ey mənim bəndələrim əsrafu ala anfusih. Məhz hansı bəndələrim? Nəfsləri barədə israf eliblər, nə də günahda. Həddi aşırlar. İsraf yəni həddi aşmaq. Yəni günah etmək. Nəfsləri barədə olmayan günah qalmıb eləyibsiz nəfsünüz barəsində, yəni nəfsünüzü, ruhunuzu günaha nə deməli ağlıda eləyibsiz. La taqnatum min rahmətillah. Yəni ümidi bundan açıq, aşkar, net bəyan edən bir ayə yoxdur. Ümidsiz olmayın, Allahın rəhmətindən naumid olmayın. O ardını ardı, da oxuyur. İnnallaha yagfiruzun və cəm. Allah bütün günahları bağışlayacaq. Söz verib. Bəli, bəli innallah. Əlbəttə şərti var da. Yəni bu bu ayət ki, bu qədər ümid verir insana, ya ibadiyəlləzîne asrafu alənfusi anfusihim. Nəfsə nəfsə zülm eləməkdə. Yəni insan ki, günah elir, Allah Taala buyurur, axı sizin qiymətiniz cənnətdir. Bəli. İnsan bunu cənnətdən başqasından satırsa, nəfsi barədə zülm eliyib də. Ona görə Allah Taala buyurur ki, əsrafu alən siz yəni, boşuna xərz eliyibsiniz nəfsünüzə. Ona zülm eliyibsiniz, olmayan günahlar eliyibsiniz. Nəzərə gəlməyən günahlar eliyibsiniz. Ağır-ağır günahlara mürtəkib olubsunuz. Yenə də Allahın rəhmətindən naümid olun. Allah bütün günahları bağışlayandır. Əlbəttə başqa ayələrə baxanda, başqa bunların təfsirində İmamlar tərəfindən deyilan hədislərə baxanda şərti var. Yəni əvvəl inabə və keçənləri, o nöqsanları yerinə yetirmək, aradan götürmək o nöqsanları və Allahın rəhmətinə ümidli olmaq. Məsələn, insan yerə heç nə əkməyə deyək ki, mən məsələn yayda yaxşı buğda götürəcəm. Bu ümid deyil, bu özünə Allahmaqlıqdır, hətta axmaqlıqdır. Yəni insan nə yeri şumlamayıb, nə buğda ora əkməyib, nə də suvarmayıb. Məsələn deyir ki, mən ya yeri əkib, amma məsələn e, yararsız yerə buğda səpir. Bəli. Ya vaxtında suvarmayıb, e, oturur deyir ki, mən inşallah yayda e, yaxşı məhsul götürəcəm. Bu, yəni özünü aldatmaqdır. Gururdur. Bu aldatmaqdır özünü. Ondan sonra axmaqlıqdır, hətta həmaqət sözündə istifadə ediblər ki, bu axmaqlıqdır. İnsan heç bir əməl eləmiyə Nə namazı var, nə orucu var, nə zəkatı var, nə xumsu var, nə sədaqə verməyi var, nə məscidə getməyi var, nə bir ziyarəti var, nə duası var. Deyir ki, yo, mənə Allah Tala insanlarla bağışlayacaq. Allahın rəhməti böyükdür. Allah Kərim Allahdır. Bu axmaqlıqdır, bu özünü Allatmaqdır, gururdur. Ona görə şərti var. Allah Tala yağ firuzunubə cəmiən bu boyda vədə verir. Bunun elə-belə verilmir ki, bunun altında nə səvar? Yağfıruzur. Bütün günahları bağışlayacaq. Bu balaca sözdür ki, onda bu ayəyə qalsın. Həm gəlsin, günah eləsən, axırda da isən Allahın mərhəmtinə ümidliyəm. Allah günahlarımızı bağışlayacaq. Belə deyil. Əvvəl tövbə həmincür ki, Allah ə, deməli İmam Zeynel Əbidən əleyhissalam bu mənacaatı Xamsətə Əşəri 15 mənacaatı tövbə ilə başlayır və ortada xofu gətirir, rəcanı gətirir. Bu imamların imamlar Qur'anın təfsirisidirlər, Qur'anı bəyan edənlər. İmamın sözü, imamın həyatı Qur'anın təfsiridir, Qur'anın bəyanıdır. Biz görək, imamlar nəcrləyiblər. Əgər qərar et, məsələn, Allah Taala hamını bağışlasın, təkcə ümidvar olmaqla çalışdı. Bunlar mənim kərəmmə, mənim rəhmət və məxberətimə ümid etdilər. Onda imamlar da heç bir əməllə deməzlər də. Biz görük Əli Əleyhissalam -əl gecələri ibadat eləyir, dua eləyir lazım gələndə cihadə gedir, lazım gələndə gecələri sədaqə paylayır. Bütün, bütün bu yaxşı işləri görürsə, deməli İmamın həyatı, Peyğəmbərin həyatı və Əimənin həyatı Quranın mufəssiridir, Quranı bəyənilir. Allah Taala bağışlayandır, biz Allahın məğfirətinə, rəhmətinə, kəraminə ümidimiz var, amma bacardığımızı eləmək şərtiylə. Bacardığımız gecə namazı qıla bilməsək də, üç olmasa gündəlik namazlarımızı vaxtında qılaq. Çox sədaqə vermirik. Bəzən o ümüdsüzdür. Yaşı mənim gücüm çatmır. Məsələn, gedəm bir kömək eləyəm. Məktəb paltarı alıb verəm falan kəsəyə. Yə, hansa kəsəbə məsələn evdikəm, hansa kəsəbə ölanışığına kömək eləyəm. Bu, bu sədaqə vermək ibarəsində nə umud olmaqdır özü. İnsan güdün çatır, hər gün 10 qəpik, məsələn, 10 qəpik çıxardırsan, gecə yatanda axı hədislərimizdə var da, insan gecən də gələ sədaqəylə yatsın, səhər duranda da sədaqəylə dursun. İndi birinin imkanı yoxdur yaxşı sədaqə vermə, yaxşı o mənada, yəni çox sədaqə verməyə. Hər gecə yatanda 10 qəpiyin hamında gücü çatır da buna. 10 qəpiy salır sədaqə bankası düzəldir evdə bəl bir bəl bəl, qutuya sədaqə qutusuna. Səhr səhvliklərimizdən bu branda da 10 qəpiy atır olar. Ayın axırında bu 6 manat eləyir. 6 manatla hamsa məsələn bir ailəyə hardasa bir yağdan, çörəkdən alıb vermək olar, hamsa bir dərmanın. Əgər bu məsələ Məsələn, qonşular yığışarlar bir yerə. Hamı öz həmin aylıq sədaqətləsinə 10 qəpiyə, 10 qəpiyə bir dənə məsələn blokda yaşayan insanlar, bir binada yaşayırlar ya həyət evlərində qonşu yaşayırlar. Hamısı bu 10 qəpiy sədaqə hər gecə çıxardılar, 10 qəpiy sədaqədə səhər səri. Ən cünayətirmə qəpi hissədəqə çıxarsalar bu ayda 6 manat elir. 10 qonşu yığılsa biri 60 manat elir. 100 qonşu yığılsa bu 600 manat elir. Artıq həmin küçədə olan, həmin məntəqədə yaşayan e, nə qədər kasıb insanlara kömək eləmək olar. Mən Allahın rəhmətinə ümidim var. E, sədəqə vermək imkanım yoxdur. Bu 10 qəpi kiləriçi ki, verə bilərəm gecə namazına dura bilmirəm. Axşam 2 rəkat namaz qılıb yata bilərəm ki, ya gündəlik namazlarımı yerinə yetirə bilərəm. Bunları eləməklə, bu işləri görməklə Allahın rəhmətinə ümidli oluruq və inşallah Allah Taala bizi bağışlayacaq. O Həzrət Peyğəmbər şəbaniyə xutbəsini buyuranda, Ramazanın proqramlarını buyuranda, buyurdu ki, kim bu ayda bir möminə iftar versə, sanki bir Allah yolunda qul azad eləyib. Yəni xüsusən bu aydakı Ramazan ayındır. Bə. Bəli, sədaqənin, hər bir yaxşı işin e, qat -qat on bərabər, qat -qat 100 bərabər, qat-qat bə. cavabı -qat var. Bir nəfər durdu dedi ki, Ya Rasulullah, hamımızın imkanı yoxdur da, bunu eləyək ki, iftar verək. Hz. Peyğəmbər onda bulurdu ki, çolmasa bir ədəd xurmayla da olsa və ya bir içim Dək. su ilə də olsa. Yəni insan əslində bu əməllə öz niyyətini göstərir ki, yəni mən eləmək istəyirəm, olsa mən eləyərəm. Bu gün buna imkanım çatır, bunu eləyirəm. Və o ə, o cür ayələr sizi bayaq ə, oxudunuz Zumar surəsindən ə, bir ayədə. Allah təbərək və təala buyurur ki, Allah bütün günahları bağışlayır, amma şirkdən başqa. Bəli. Bu, ayələr bir-birinin müfəssiridir. Bəl, həm bəl. imamların sözləri, imamların həyatı, həmdə digər ayələr bir-birinin təfsirçisidir, bəl, bəl, bəyan edir, bəl, bəl. edir açıqlayır. Məsələn bu ayədə buyurur ki, cəmiian. Yəni bütün günahları bağışlayar. Bu ə, digər ayədə isə buyurur ki, ə, yəni burada şirkdə cəmiian, yəni şirkdə də. də, bəl, də bəl, o bir sayələrdə qeyd vurur orada. O bir sayədə şirkdən daraldır. Baş bəl. Şirkdən başqa. Burada bir dən də belə mühüm nöqtə var və mesaj var. Əslində burada ə, o, o yerdə gedilir. Bütün günahları bağışlayar. Allah təala deməyisdir ki, bu dünyada hətta şirkdən də insan tövbə etsə, bəli, -bəl, albatta bağışlayar. Amma orada ki deyilir, o birisi ayədəki deyilir, bütün günahları bağışlayar am şirkdən başqa, o artıq dünya gəlir, bəl. Bəl, o birisi şirklə dünyadan gedir, bəli. O O birisi dünyaya aid bir məsələdir Bən ki, bərmətdir. yəni biz bilirik ki, günahkar insan hətta dünyasını dəyişəndə günah sahibi Ümumiyyət ola bilər. Ümmətə də burda qeyd var axı. La taqnatu min rahmatillah. Allahın rəhmətindən deməli olmayı. məyus olmayın. Deməli burada artıq söhbət o kəsdəndir ki, Allahı qəbul ediblər. Allahın Allah üçün rəhmət tanıyırlar. Bilirlər Allah Rəhimdir, Rəhmandır, Rəffardır və Səttarul, Üyubdur, evləri örtəndir və ona ümid edirlər Allah Taala, yəni onlar ki, özünə inanırlar çağırır ya ibadət edənlərsinə, onlar ki, artıq Allahı qəbul etmənlər, yəni belə baxanda da ö, e, qəbul bu ayəyə daxil olmurlar onsuz da. Ya ibadət edənlərsinə, onlar ki, Allaha şirk qərar verirlər, müşriklər, Allahı bəndə sayılmırlar ki. Allah burada o günahkar bəndələr, yəni Allahı tanıyırlar, bir növ tanıyırlar. Namaz qılmır, çoxdur belə insan, namaz qılmır, oruç tutmur, Allaha imanı vardır, mən peyğəmbərə hörm. Var, hürməti var, Əhləbeytə hörməti varsa, digə ruhaniyyə hörməti var. Ramazan ağ gəlir, ən azı çirkin işlərdən əl çəkir, içki içmir, Məhərrəm məhər ay gəlir, yəni Məhərrəmliyi saxlayır, o gün içki içmir, planlar. Yəni. Bunlar hamısı əslində ümid işıqlarıdır. Yəni insanın onlar üçün Allah Taala sanki Allahın da onlara bir lütfü var. Allahın da onlara bir ümidi var. Allah Taala onlara tövfik verəsi gəlsinlər, Məhərrəmlinin hörmətini saxlayır və ya Ramazan ayının hörmətini saxlayır. Hürr ibn Yəzid riahının Kərbəla qəhrəmanı, Kərbəla şəhididir. Barəsində deyirlər ki, məsələn, Hürr ilə İmam Hüseyn əleyhissalam birinci dəfə rastlaşanda, ordakı Hür gəldi, onların qabağını kəsdilər. İmam Hüseyn ona bunu çəkələd ki, "Umunq. Qanun sənin mətəhmində ağlasın." Hür qayıtdı deyir ki, mən sənin anının həzzətə Zəhra (s.a.v.)a mən bu sözü demirəm. Yəni Hürrün Yezidin qoşun başçısı idi. Uşaqları qorxutmuşdu, İmam Hüseynin qarşısını kəsmişdi və qoymadı İmamı Kufəyə getməyə və axırıncı dəqiqələrdə gəldi, tövbə elədi. Qayıtdı Allah təala onun günahlarını bağışdır. Deyirlər ki, o əxlaq ustadları, alimlər deyirlər ki, o Hürrün o ki, həzzətə Zəhra'nın məqamına hörməti var idi. Peyğəmbərin qızı idi. O onun üçün o ümid işığı idi. Onun üçün o bir e, tövbə qapısı idi elə. O Zəhra'nın məhəbbəti ürəyində var idi. Allah Taala onunla. Bu ki, məsələn bu günləri kimsə Ramazan'ın hörmətini saxlayır, kimsə Muhərrəm ayının hörmətini saxlayır. Bu ümid işıqlarıdır ki, onun hidayəti üçün. Nə gözəl buyurdunuz. O İmam Rıza (ə.s.)-ın da bir e, öz e, dostuna, dost deyəndə yol yoldaşına bir tövsiyəsi var. Deyir ki, hətta küfrdə də olsan, amma Hazreti Muhammad və Əli Muhammadə sallallahu alayhi və ali. Səid biz ümid məsələsinə baxanda mütləq bir ə, ümidi mütləq qet etməliyik. Bəli. Bəşəriyyətin ümidi, bütün insanlığın Bəli. ümidi. Bu günləri bəşəriyyətin Yəni bunun da şərti var. Yəni yəqin ki, intizar məsələsilə, məktəbiyyət məsələsilə şərtləri. Salamətkəllah. <coughs> bizim cəlallah, bütün, cəlallah. bütün bəşəriyyətin ümididir. Hətta İslamdan öncəki dinlərin, səmavi dinlərin, hətta qeyri-səmavi dinlərin, ki, bu gün batildirlər, artıq xurafata çəkildilər tamamilə. Budizmdə, Krişna da falan da Bunların da ümidləri, yəni bunların da məlum olur ki, bunlarda ki, məsələn xilaskara baxırsınız kitablarına, həssansə bir xilaskarın gələcəyinə və dünyanı bu zülmətdən qurtaracağına ümidləri var. Məlumdur ki, bu dinlərin də hardasa kökündə e, kimlərsə e, tövhidçilər olublar, amma sonradan təhrif olunub başqa ə. dinlər kimi. Və İslam da yenə yəni, Quranda bunların bir çox ayələri var. Hədislərimiz var ki, bir gün e, deməli xilaskar gələcək ki, o xilaskarda ə həzrət zəhra nəslindən, imam səid nəslindən olan məhdiyy sahibi zaman da əccaləllahu təala fərəcəhu şərif və bunun da yenə dediyim kimi bu ümidəndir. Biz ümid edirik inşallah ağa gələcək və dünyamızı düzəldəcək. Şərtlərindən də biri budur ki, biz də buna hazır olaq. Yəni təhsilə oturub, yəni axşam qaranlıq çökürsə, sən işıq yandırma, yəni sabah ə, deməli o, zaten günəş olacaq. Ə. Bu bir növ axmaqlıqdır, bu bir növ tənbəllikdir, özünü aldatmaqdır. İnşallah sabah gün doğacaq, amma gecəni qaranlığa oturmamalıyıq. Biz də bu zülmətdə bu dünyanı zülm başı alıb gedirik. Bu çətinliklər, bəlalar ki var, biz bunun üçün bir iş görməliyik. Ən birincisi də budur ki, öz nəfsimizi i̇slah. təmizləməliyik, islah etməliyik. Yəni biz nəfsə tabeiksə axı biz görmüşük öncəki 11 imamda da insanlar İmamları görürdülər im zuhur zamanındaydılar da onların bəli, zamanında İmam zahirdə idi. Zahirde idi Amma nəfslərinə tabe oldular deyə İmam Əli əleyhissəlamı tək qoydular. Nəfslərinə tabe oldular da İmam Hüseyn. Əgər İmam Əli əleyhissəlama xəyanət eləməsəydilər və İmam Əli əleyhissəlam o döyüşlərdə qələbə çalsaydı, ə, zuhur onda baş verəcəydi. İslam bütün dünyaya onda yayılacaqdı. Əgər İmam Hüseyn əleyhissəlama xəyanət eləməsəydilər, onda deməli o zuhur baş verəcək idi və İslam hakimiyyəti, İslam dini bütün dillərə qələbə çalacaq və çalacaq və bütün yer üzünə yayılacaqdı. Buna görə biz bu günləri məhdəviyyəti təbliğ etmək fonunda, yəni İmam zaman gələcək və dünyaya fəravanlıq bağışlayacaq, əmniyyət və təhlükəsizlik bağışlayacaq. 1-ci şərti budur ki, özümüzü silah eləməliyik. Hədislərdə var ki, yəni bu 313 nəfər ki, İmamın öz yaxın silahdaşı olacaqlar, İmamla bir yerdə deməli zuhur eləyəcəklər. İmam onlarla dünyanı idarə eləyəcək. İmamın ətrafına yığılan ilk qoşunun sayı 12 min deyiblər. Hmm. Yəni bu dünyada bu çox az saydır. Məlumdur ki, nə insanlar İmam gələndə də hələ yenə nəfslər qoymayacaq. İnsan nəfsini paqlamayıbsa, deyəcək yox u mən getməyib. Onsuz gedənlər var da. Gedəcəklər İmamın yanına məsələn gedənlər olacaq. Mən hələ oturum evdə. Nəfsini təmizləmirsə ailədən, uşaqlıqdan ayrıla bilməyəcək. Dünyanın o şəhvətindən, ləzzətindən ayrıla bilməyəcək. Ona görə İmam zamanı üçün də intizarda olmağımızın mənası budur ki, özümüzü hazırlayaq. Bəli, təəssüflər olsun vaxtımız sona çatdı. Həqiqətən də ə, bu ümid insanların qəlbində Allah Tala qoyub ki, bir gün mütləq o xilas yer gələcək. İnşallah. və bizi bu zülmətdən, bu zülümdən xilas edəcək inşallah. Seyyid dəyərli sözlərinizə görə sizə təşəkkür edirik. Çox sağ olun. Mən də sizə Allah, təşəkkür edirəm dəvətiniz üçün. Allah sizi var edəsin inşallah. Allah xalınıza, inşallah möminlərə E, təوفيق versin bu aydakı ibadat eləsinlər. Amin, Gələn günlərimiz inşallah xeyrləsin və Allah Taala bizə İmam Zamanın e, deməli xidmətçilərindən kömək, köməkçilərindən olmağı nəsib eləsin inşallah. Amin, inşallah. Mən də amin deyirəm bütün bu dualara. Çox sağ olun, bir daha təşəkkür e, edirəm. Çox sağ olun. Bu qədər əziz tamaşaçılar. Allah Taala bu mübarək ayda ibadətlərinizi qəbul etsin, dualarınızı müstəcab etsin. Hamımızı Allah təqdirə verirəm. والسلام عليكم ورحمة الله